Pandemiyanın mövcud şəraiti nəzərə alınsaq, əgər quru sərhədlərinin bağlı olduğuna fikir versək, biz görərik ki, keçən ilin cari dövründə müqayisədə 4 əgər fakt üzrə bizdə tranzit daşıma faktı aşkar olmuşdur. Bu il 15 fakt üzrə aşkar olunub. Bu da hər biri yük nəqliyyat vasitələrindən həyata keçirilir. Narkotik vasitələrin çəkisi artıb. Çəkisinin artması bir yana, son bir il ərzində ölkəyə keçirilməsinə cəhd göstərilən narkotik vasitələr ən təhlükəlləridir. Daha dəqiq desək, 2021-ci il ərzində xaricdən Azərbaycana gətirilən narkotiklərin 96% insanı zombiyə çevirən kimyəvi maddələrdir. Bizi gömrük olaraq narahat edən narkotik vasitənin özündən belə təhlükəli bir sintetik narkotiklərlə biz üzləşirik, hansı ki dərman tərkiblidir. Bu son zamanlar patı izahından deyilən bir narkotik vasitə yayılır. Bunlar bizim bildiyimiz sintetik tərkibli dərman vasitələridir. Sadəcə olaraq ucuz və bəlli bir dövlət standartlarına cavab verməyən laboratoriyalarda hazırlanır. Azərbaycana gətirilmə istiqaməti məhz İran, Azərbaycan və Avropa öndə. Bu İran İslam Respublikası durur. Oradan gəlir bizə, cənub sərhədlərimizdən. İnsanı insanlıqdan çıxaran bu zəhəri ölkəyə keçirmək istəyənlər isə hər dəfə fərqli formada ağla gəlməz üsullara əl atırlar. Onlar hətta əvvəlcədən keçəcəkləri istiqamətlər üzrə xüsusi kəşfiyyatçılar da göndərirlər. Uyğun bir şərait gördükdə isə hərəkətə keçirlər. Əməliyyat məlumatı olmadan belə bir faktoru aşkar etmək mümkün deyil. Misal olaraq, əgər əvvəllər, məsələn, indi dediyim kimi də fiziki şəxslərin sərhəddən keçməsi məhdudlaşdırılıb deyə, amma fiziki şəxslər bədən boşluqlarından çox istifadə edir. Məsəl üçün, hər hansı bir qaydada həbləri udurlar və yaxud da ki, cinsiyyət orqanlarını istifadə etməklə keçirirlər. Hal-hazır ki, dövrdə isə inanılmaz üsullara əl atırlar. Misal üçün, bu yaxınlarda bizdə bir fakt olmuşdu. Bildiyimiz incəsənət əsəri çərçivələridir. Çərçivə ilk öncə baxanda görürsən ki, bu çərçivədir. Amma çərçivənin daxilində, yəni onun kənarında rezin boruları doldurulmuş heroini biz aşkar elədik. Digər bir üsul, o da maraqlı bir üsul idi. Metamfetamin, qeyd elədiyim metamfetamini əvvəlcədən əridib, onu kimyəvi prosesdən keçirib, hazır löfələrə salıblar, dekorativ löfələrə. Məsələn, divara vurulan löfələr kimi və tikinti materialı kimi gömrəyə bəyan olunub. Heç kimin ağlı gəlməz ki, məsələn, onu qırasan ki, o özü başdan ayağa metamfetamin idi. Digər bir üsul, maraqlı üsul ondan ibarət idi. Məsəl üçün, son dövrlərdə belə bir fakt da var idi, çox geniş yayılmışdı. Bildiyimiz ərzaq məhsulu, kartof yükü. Kartofun heroini faktiki olaraq kartofun vəziyyətinə uyğunlaşdırıb, yəni zahiri görkəmindən kartofu bənzədib, onu bir dənə 20 kilogramlıq kisənin içərisində doldurublar. Bizdə bir fakt olmuşdu, propan qazı, yəni bildiyiniz propan qazını daşıyan nəqliyyat vasitəsi gəlir və gömrük sərhədindən keçmək istəyir. Onu elə xüsusi gizli saxlanıcı yerinə düzəltmişdilər ki, propan qazının içərisində baxmağın özü üzrə təhlükəlidir gömrükçü. Çünki gömrükçü qorxa bilər, onu açmaz, partlayış olar, qazı boşaltmağı özü bir problemdir. Gömrük orqanları, məsəl üçün, məlumat üçün sizə bildirim ki, risk analizindən məşğuldur. Biz riskləri təhlil edərək, hər hansı bir şübhəli şəxsin müəyyən olunması və eyni zamanda nəqliyyat vasitəsi müəyyən olunması istiqamətində bəlli bir tədbirlər həyata keçiririk. Amma bəzən bu axtarışlardan yayınanlar da olur. Təəssüf ilə qeyd eləmək istəyirəm ki, bəli, giriş məntəqəsində bizim mənası bir gömrük əməkdaşı vaxtında onu aşkar eləyə bilməmişdi. Amma ölkədən çıxarkən artıq şimal istiqamətində, Rusiya sərhədində belə bir narkotik vasitənin daşınmasının qarşısını almışdı. O, ondan irəli gəlmir ki, daxili giriş qapısında gömrükçü bu və ya digər səbəbdən onu tapa bilməyib. Dünya praktikasına baxsaq, ümumilikdə 100% gömrük nəzarətinin tətbiqi zamanı yoxlama nəzərdə tutulmur. Seçmə üsulundan yoxlanmalıdır. Yoxsa 100% siz hər bir nəqliyyat vasitəsini yoxlasanız, bu ticarətin faktiki olaraq inkişaf etdirməsinə və yaxud da ki, digər bir istiqamətdə sahibkarlara ziyan vurmuş olacaq. İstənilən halda hər bir yoxlamanın aparılması vaxt aparır. Vaxt aparmaqsa maddi ziyana bərabərdir, sürücünün xidməti, digər bir gecikmə səbəbi. Bu səbəbdən də onu maksimal dərəcədə də yoxlamanı tətbiq edə bilmirsən, hansısa bir halda bu keçə bilər. Daxildə isə həmin malı xüsusi ticarətçilər qəbul edir. Daha sonra müxtəlif yollarla alış-verişə start verilir. Amma hazırda onların ən çox istifadə etdikləri satış üsulu onlayn formada gerçəkləşir. Bunun səbəbi isə
polisdən yayınmaqdır təbii ki. Lakin bu ticaret növü də narkotacirlər üçün asan başa gəlmir. Sosial şəbəkələrdə müxtəlif səhifələr, müxtəlif profillər yaradılır və insanlarla əlaqə yaradırlar. Onların hər hansı bir problemi varsa onunla maraqlanırlar. Onlara dırnaqarası qayğı göstərmək məqsədilə, onların hər hansı bir məişət probleminin və digər problemlərin həll olunması məqsədilə onlara pul təklif edirlər və artıq bundan sonra yavaş-yavaş həmin şəxsləri öz əlaltılarına, öz kuryerlərinə çevirirlər və öz şəbəkələrinə daxil edirlər. Artıq bundan sonra narkotik alan şəxs, həmin satan şəxsin müəyyən banklardakı hesablarına müəyyən məbləğlərdə tələb olunan pulu köçürür və bundan sonra həmin narkotik vasitələri, psixotrop maddələri onlar qeyd etdikləri səs atmaqla, müxtəlif belə deyək, ərazini onlara göndərməklə müxtəlif yerlərdə gizlədirlər və həmin əldə etmək istəyən şəxs həmin yerdən gəlib götürür. Onlar kifayət qədər peşəkar cinayətkarlardır, belə deyək. Ona görə onlar çalışırlar daha çox gözdən uzaq, belə deyək, qaranlıq bir yerdə gəlirlər, götürürlər, sutkanın daha çox gecə vaxtlarında və yaxud da ki, müşahidə kameraları, təhlükəsiz şəhər kameraları olmayan yerdə, kameraların qeydə alınmadığı yerdə daha çox çalışırlar bu işi görməyə. Daxili İşlər Nazirliyi sırf bunun qarşısını indiki vəziyyətdə ala bilirmi və ümumiyyətlə ala bilmirsə və bunun çətinliyi nədən ibarətdir ki, yəni bu onlayn alış-verişin qarşısını almaq olmur? Tərəfimizdən keçirilən əməliyyat texniki tədbirlərlə müəyyən olunub ki, bu səhifələrin əksər hissəsi, böyük əksəriyyəti xarici ölkələrdən yaradılaraq oradan idarə olunur, oradakı narkotacirlər vasitəsilə idarə olunur. Belə izah edeyim ki, o xarici ölkədə, yəni onun buradakı kuryerləri tutulur. Sadəcə o da ifadəsində etiraf edir ki, xarici ölkələrdən vətəndaşından əldə etmişəm. Yəni, onu biz niyə cinayət məsulunu cəlb edə bilmirik? Çünki cinayət qanununuz məkana və zamana görə qüvvəsi var. Məkana görə qüvvə belədir ki, respublika ərazisində. Bu kənarda olduğu üçün Azərbaycan Respublikasının hüquq mühafizə orqanlarının həmin şəxsi cinayət məsulunu cəlb etmək səlahiyyəti yoxdur. Patı deyilənə görə ölkədən kənardan deyil, ölkə daxilində hazırlanması, istehsal prosesi aparılır. Yəni bu nə dərəcədə doğrudur? Doğrudan da mı bu narkotik vasitə sırf ölkə daxilində istehsal olunur və bunun istehsal mərkəzlərini, məntəqələrini tapılır mı? Kimlər tərəfindən istehsal olunur? Psixotrop maddə olan metamfetamin əvvəllər olduqca baha qiymətə təklif olunurdu. Artıq qiyməti kifayət qədər ucuzlaşıb, hər kəs üçün əlçatan olub və ona görə də onlar belə bir qənaətə gəliblər ki, bu yəqin respublikamızda istehsal olunur ki, bu xaricdən gəlmir. Respublikada istehsal olunduğuna görə bunun qiyməti bu qədər ucuzdur və bu qədər əlçatandır. Əksinə qeyd etmək istəyirəm ki, bu iddialar tamamilə əsassızdır. Bununla bağlı, onun respublikamızda istehsal olunması ilə bağlı heç bir məlumat öz təsdiqini tapmayıb, bütün məlumatlar yoxlanılıb və heç bir öz təsdiqini tapmayıb. Sadəcə olaraq bunun bu qədər ucuz olması, əlçatan olması onunla izah olunur ki, onlar çalışırlar ki, bunun alqı satqısı ilə, qanunsuz dövləsi ilə məşğul olan şəxslər ilk növbədə müəyyən qədər özləri ziyana getmələri hesabına, özləri ziyan çəkmələri hesabına bu psixotrop maddəni insanlara daha ucuz qiymətə təklif edirlər ki, çünki bu ilkin istifadədən, ikinci, üçüncü istifadədən sonra insanlarda asıllıq yaradır. İnsanlarda asıllıq yaratdıqdan sonra onlar artıq nə yolda olur olsun onu əldə etməyə çalışacaqlar. Belə, göründüyü kimi aidiyyatı qurumlar narkotacirlərə qarşı hər zaman mübarizə aparsa da, çox təəssüf ki, qarşı tərəf hər vəclə bu mübarizədən qalib çıxmağa çalışır. Odur ki, vətəndaş olaraq biz də hüquq mühafizə orqanlarının əməkdaşlarına və bu işlə məşğul olan digər dövlət qurumlarına hansısa formada yardımçı olaq. Əks halda bu bəla zamanla hər birimizin qapısını döyəcək.